Salam dəyərli izləyicilərim, əziz dostlarım, hamınızı xoş gördük. Sizlər Binə qəsəbəsində mərkəzi küçəyə çox yaxın, mərkəzə çox yaxın, Vaqif küçəsi ilə paralel küçədə, Prezin bu bursi tərəfində. Gəliş yolu isə düşür Zavod yolundan. Bir dənə, əslə, 1.7, 1.8 sotdan çox, 2 sota yaxın həyəti olan super, təməl betonla tikilmiş evləsi tanış edirəm. Hündür darvazası, hündür zavoru, qəşək həyətin sahəsindən vurmuş meqlar. Şambosu hissəsi yerləşir burada, yəni şambosu yerləşir burada. Yəni burada şambodur, kanalizasiya sistemi deyil. Və buna nəzərdə tutulur, bağlı çözüm, yəni burada ağac əkməyə, qazon əkib, yaşıllıq verməyə, evin böyük tərəflərində keçid var, kürsülü evdir, həməlli evdir, üstü beton, altı beton, çox möhkəm tikilmiş bir evdir. Atmaları hamısı yaxın-yaxın atılıb, yerdəki qup-qurudur ya. Bir qram nəmişli söhbətliyi yoxdur. Suyu, dövlətimizə verdiyi azar su, qazı, işığı, hamısı tam olaraq qaydasındadır. 1, 2, 3, 4, 5 daş kürsülüdür. Daxil olan kimi, qəşşən dənə belə eyvan var. Qəşşən eyvanı beton sütunlarla. Yerləşir banın çıxışı buradan. Qəşşən bahalı qapı qoyulub. Daxil olunub evə. Ev koridor sistemdir. Aboylarına kimi hamısı vurulub, hamısı qaydasındadır. Bütün otaqların adel-adel rubriki var. Daxil olan kimi sağ tərəfdə kukuna studiyadır. Bunun bölməsində şəraiti var. Əgər ehtiyac olduğu tədbirdə qiymətlər razılaşaq biz tərəfdən. Sürüşmə suvarilərlə, yəni yerləşəcək suvari burada. Böyük sübirmənin tam şəkildə mətləfə ayırmaq olar. Və qabağın panoraması, şəbəkə pəncərəsi, evdə görülən bütün işlər, hamısı keyfiyyət, yüksək səviyyələrdir. Daxil olan kimi, burada sanitar qovşarla sanızır. Qəşən sərindir. Havalandırma sisteminə görə qəşən sərindir. Burada yerləşir bir otaq. Otaqda tristi yerinə qoyulur, anten yeri. Burada da yerləşir digər otaq. Bunun da pəncərəsi panoramadır. Dəyərli izləyicilərim, əziz dostlarım, ev hansı 2 sotda yerləşir. Evin qazı, suyu, işığı, hər bir şey tam olaraq qaydasındadır. Evin qiyməti 62 min manata satışa çıxır. Əgər reallıq olsa, qəşəng yerlərim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.